Pişiklər COVID-19-a ən həssas heyvanlardır. Buna görə də koronavirus üçün potensial dərmanların və peyvəndlərin təsirini sınamaq üçün perspektivli canlı modeli ola bilər. Bu barədə Zvestiya viroloqlara istinadən xəbər verir. Pişiklərin koronavirusa qarşı yüksək həssaslığı onları preklinik Sınaqlar üçün yaxşı model halına gətirir. Novosibirsk Dövlət Universitetinin Biotehnologiya və Virolojiya laboratoriyasının müdürü, Rusiya Elmləri Akademiyasının müxbürüzvi Sergey Netesov deyib. Alim onlar yeni patogen üçün mümkün ötürmə bağlantısı olan və insanda COVID-19 xəstəliyini təqlid edən heyvan modeli kimi öyrənməyə başlamağı təklif edir. Tümen Dövlət Universitetinin Biologiya İnstitutunun əməkdaşı Nikolay Karpovun sözlərinə görə pişiklər antikor istehsalı baxımından patogenə həssasdılar. Virusa həssaslıq və insanlara yaxınlıq baxımından pişiklər vaksinləri sınaqdan keçirmək üçün potensial obyekt hesab edilə bilər. DEA ekspert bildirib, mütəxəssisin fikrincə, gələcəkdə aparılacaq tədqiqatlar digər heyvanların da koronavirus infeksiyasına həssas olduğunu göstərəcək.